statistik araşdırmaya görə qulaqlıq taxarkən ölən ya da yaralanan piyadaların sayı son 12 ildə 4 dəfədən çox artıb. Tədqiqatçılar Amerika Birləşmiş Ştatlarında qulaqlıq geyən piyadaların iştirak etdiyi 126 nəqliyyat qəzası ilə bağlı məlumatlar toplayıblar. Araşdırmalar qulaqlıqlarla bağlı illik qəza sayının 2004-cü ildən 2005-ci ilə qədər 16-ya, 2010-cu ildən 2011-ci ilə də 47-yə yüksəldiyini göstərirdi. Təəssüflər olsun ki, bu göstərici günü-gündən durmadan artmağa davam edir. Yaşından asılı olmayaraq, hər bir gənc qulaqçıqdan istifadə edirsə, onlar yalnız səkilər üzrə hərəkət etməlidir. Yolu keçərkən qulaqçığı mütləq özündən kənarlaşdırmalıdır ki, ətrafda olan səsləri belə eşitsin. Ən azı qulaqçığın köməyi ilə yolu keçmək istərkən yaxınlaşmaqda olan nəqliyyat vasitəsinin səs siqnalının istifadə etməsi sözsüz ki, həmin piyada tərəfindən eşidilmir və bu da ən azı yol nəqliyyat hadisələrinin yaranmasına səbəb olur. Əslində, qulaqlıqların ölümə, qəzaya səbəb olmasını deməklə sizi qorxutmaq istəmirəm, həm də qorxutmaq istəyirəm, çünki sizi itirməkdən qorxuram. Təxminən bir il öncə olardı, bizim məhəllədə bir cavan oğlan yaşayırdı. Bir gün qulaqlıqla mahnı dinləyərək reyslərin üzərində gəzirdi. Elə bu zaman arxadan qatar gəlib, eşitməyib, qatar onu vurur. Düzdür, ucuz qurtulmaq demək olmaz buna. O, canından olmasa da hər iki ayağından oldu, onun iki ayağından amputasiya elədilər. Əslində günahkar qulaqlıq yox, biz özümüzük. Müasir dövrün üstünlüklərindən olan qulaqlıq qəzaya düşmək üçün deyil, yol qəzalarının qarşısını almaq, avtomobil idarə edərkən telefon danışığında istifadə etmək üçündür. İnsanları narahat etmədən istədiyimiz musiqini dinləyə bilmək, hətta rahat işləyə bilmək üçündür. Amma insanlar, xüsusən də maqlar, qulaqlıqdan istifadə edərkən musiqini həddindən çox uca səslə dinləyərək, nəinki ətrafdakı səsləri eşitmir, hətta öz eşitmə qabiliyyətlərini belə təhlükəyə atırlar. İlkin başlanğıc qulaqçıqlar onsuz da içəri salınmır, yalnız ön hissədə saxlanılır. Ön hissədə saxlansa da, qulaqçıqların onların ölçüləri əgər böyükdürsə, ora güclə kimsə uşaqdır, böyükdür, salmaq istəyirsə, xarici qulaq keçən dərisi çox zərifdir. Xarici qulaq keçən dərisində hər hansı bir zədə yarana bilərsə, o zədə yolu ilə xarici qulaq keçəcəyini infeksiya keçəcək. Orta qulaqda isə fəsad yaratması, qulaqçıqlar yəni fəsad yaratmır. Ancaq əgər qulaqçıqlar vasitəsilə güclü səs verirlərsə, bu isə daxili qulaqda birbaşa eşitmə zəifliyinə səbəb ola bilər. Maqlar, qulaqlıqdan istifadə etməyin demirəm. Sadəcə, bizimlə qalın deyirəm. Bir qulağımız musiqidə, bir qulağımız isə bizdə olsun.